Biz bütün veteran qardaşlarımızı ilk növbədə qarşılayırıq. Sadıq sizləri bu tədbirdə görməyə. Qırıqlılar komandına Bakıdan böyük-böyük salamlar. 776 hərbi sələf, ibadlı dualarına minnətdarlığımızı bildiririk. Və ilk növbədə bizim şəhid qardaşlarımızı Qırıqlılar rayonunda bizim hərbi batalyon üç şəhid verir. Mirzəyev Nurəddin, Seyfullayev Davud və Mamadov Kərqan. Allah rəhmət eləsin. Biz baş əyirik onların ruhları qabağında. Onların valideynləri qabağında baş əyirik ki, yəni çox igid, qəhrəman, mərd, cəsur oğullar deyilir. O vaxtı, çox, necə deyilər, sadə günləri yaşamayıblar. Ən çətin günləri, Azərbaycan xalqı, müharibəni bilməyən, silahı tutmayan insanlar, yəni öz cəsurluğu ilə qalxdılar vətən torpağımızı, necədə Azərbaycanın doğma torpaqlarını müdafiə etməyə. Erməni düşmənləri bilirik ki, ən ağır zərbələr bizə endirərək, bizim qoca ana atalarımızı, bizim cavan gəlinlərimizi, oğul və qızlarımızı, körpü qalalarımızı girov götürərək, əsəbiyyə götürərək, dəhşətli oyunlar qızlardan götürərək, yəni biz bunu hamını keçmişik, görmüşük və gözəl bulabilirik. Bizim bu gələcək nəsil üçün öz canlarını fəda edən bizim şəhid qardaşlarımız, yəni bu gələcək nəsil üçün öz canlarını veriblər. Torpaqlarımızın azadlığı uğrunda ki, siz gələcək uşaqlarınız gözəl yaşayasınız, gözəl həyatı görəsiniz. Biz keçdiyimiz günləri, bu veteran qardaşlar, hər biri burada sizin qabağında duran əsl igid qəhrəman döyüşçülərdir. Yəni çoxsu döyüşü qəbul edir, yəni Azərbaycan xalqının bir belə bir şeyi var. Bir də 41-45 müharibədir. Xeyr, 41-45-də hamı qalxmışdı. İlk illəri orada da ordu uduzurdu. Biz onu gözəl bilirik, Moskvaya qədər Alman faşistlər gəlib çatmışdı. Nəyə görə? Çünki silah yox. Hazırlıq yox idi, döyüşdən çoxsunun başı çıxmırdı. Həmin bu yolu da bizim bu igid qəhrəmanlar öz çiyinlərində daşıyaraq, yaralıları, son səngərlərdə qalaraq, yəni heç bir şeydən çəkinmədən, qorxmadan əsr qəhrəmanlıq göstərir özlərini. Mən də gələn yoldaşlarım hər birinizə təşəkkür. Allah sizə sağlam versin, sizi bizim aramızdan əsrləyəm. Biz sizi yəni, mən öz sarımdan deyirəm, kollektivim adından deyirəm, bağlanım adından deyirəm. Hamısının sizə qarşı məhəbbəti çox gözəl. Bəhq qeyd olunan kimi, günlərim, bu uşaqlarım, bu cür ən zamanlı gözəl rəhətdə yaşaması üçün sizə buldur, asırı. Ona görə təşəkkür edirəm, sağ olun, yenə deyirəm, xoş gəlin. Vətənpərvərlik, bu yəqin ki, hamıya məlum məsələdir. Bu vətənpərvərlik birinci ailədən gəlir, sonra məktəbdən gəlir. Sonra da insanın özündən gəlir, öz daxilindən gəlir ki, bu torpaq, bu vətən, bu ata-ana varsa onu sevmək də var. Bir də bu zirvə, bu zirviyə yəni hər adamın əli çatası deyil, bu ancaq vətən qeyrətini çəkən vətənpərvər olanların əli çata bilər bu zirviyə. Bu da bizim şəhid qardaşlarımızın əli çatıb. Veteran qardaşlar da minnətdar hamısına, qazilərimizə. Çünki bu torpağımızın qorunması da, onu dəstəklənməsi də, böyük təbliğat da, böyük o şəhidlərin arxasında gəlmək də bizim köhnə veteranlarımız, qazilərimiz hamısı onu yada salır. O da bir təbliğat ki, bizim gələcək nəsilimiz həmin vətənpərvər ruhda böyüsünlər. Onlar bilsinlər ki, böyüklər itirilmiş vətən yolunda oğlanları onlar nətər dəstəkləyir, onları nətər saxlayır, onlar da o vətənə o cürlə qayğı ilə yanaşır, hətta yer gəlsa canlarını da verərlər ki, onlar belədir, biz də, qoy onlar kim olaq biz də belə olaq, biz də zirvələrdə olaq, biz də veteran olaq, qayız olaq, amma vətənimizin bir qarış torpağı da belə düşman tatlar altında olmasın. İndi biz şəhidlərimizin qarşısında borçluyuz, çünki biz itirilmiş torpaqlarımızı geri qaytara bilməmiş. İnşallah Allahın köməkliyi ilə Allah elə bir imkan verər, elə bir şərait yaradar. Ali Baş Komandanımızın əmri ilə gedərik. Yenə bu gün də hazırıq bizə cəbhədə o vətənimiz torpağımızı qaytarmağa. İnşallah.
İnşallah Allah o günü bizə qismət eləsin, bizim balalarımızla, bizim analarımızla iş gözü yaşlı qalmasın. Nə valideyn yolu gözləməsin, nə bala yolu gözləməsin. Tam əmin amanlıq olsun. Çox sağ olun. Oğullar üçündür, vətən bu balalar üçündür. Əgər kimlərsə bu işlərdə, bu tədbirlərdə kənarda qalırsa, onlar vətən övladıdır. Mən belə deyirəm, sağ olun.